anama deyirəm ki, ana, mənim qarnım ağrıdı. Anam da zəng eləyir həkimə. Həkim də deyir ki, onu gətir xəstəxanaya. Anam da məni aparır xəstəxanaya. Həkim də bir gün qalmışdım. Suson o çoxdan idi. Sağlam olmaq üçün nə etmək lazımdır? Dırnaqları yemək olmaz. Afərin. Dırnaqları yeyəndə nə olar ki? Qarnında mikrob ola bilər. Afərin sənə, afərin. Xəstələnəndə həkimə gedirsiniz yoxsa evdə müalicə olunursunuz? Həkimə gedirik. Həkimə gedirsiniz. Mütləq həkimə getmək lazımdır. Çünki vaxtında həkimə gedəndə onda tez sağalıb düzgün müalicə olmaq ehtimalı böyükdür. Haransa ağrıyır. Nə edirsən evdə? Kimə deyirsən? Anaya. Anaya deyirsən. Ana nə edir bəs sən məsələn haransa ağrıyanda? Həkimə aparır. Həkimə aparır. Həkimə gedirsən? Böyüyəndə nə olmaq istəyirsən? Diş həkimi. İndi mənə söylə görüm, dişlərin sağlam olması üçün gündə neçə dəfə fırçalamaq lazımdır? Və lazımdırmı dişləri fırçalamaq? Bəli. Nə üçün fırçalayırıq dişlərimizi? Çünki dişlərimiz ağlaması, xarab olması. Xarab olmasın. Səhər də fırçalayırsan, axşam yatanda fırçalayırsan? Bəli. Mütləq fırçalama. Gündə 2 dəfə dişləri nə etmək lazımdır? Fırçalamaq lazımdır. Bir baxım sənin dişlərinə. Sən də görüm şirini çox yeyirsən? Yox, az. Az yeyirsən. Həkimə gedirsən? Bəli. Diş həkiminə aparır anan səni? Bəli. Bəli, lap yaxşı. Dişlərini fırçalayırsan? Bəli.